Kadınlar Nazirliyi Gəncədə kompleks mülki müdafiə təlimi keçirib. Azərbaycan Respublikasının 2023-cü il mülki müdafiə tədbirləri planı çərçivəsində 2-4 avqust tarixlərində Fövqəladə Hallar Nazirliyinin mülki müdafiə işinin təşkili baş idarəsinin rəhbərliyi və Gəncə regional mərkəzinin birgə təşkilatçılığı ilə Gəncə şəhərində 20 miqyaslı fövqəladə hadisələrin nəticələrinin aradan qaldırılması zamanı mülki müdafiə orqan və qüvvələrinin idarə edilməsinin təşkili mövzusunda kompleks mülki müdafiə təlimi keçirilib. Əvvəlcə kompleks mülki müdafiə təlimi ilə əlaqədar Gəncə şəhər icra hakimiyyətinin inzibati binasında müşavirə keçirilib. Daha sonra kompleks mülki müdafiə təliminə start verilib. Təlim zamanı şəhərin mülki müdafiə qüvvələri fövqəladə hadisənin baş verməsi barədə şəhər rəhbərliyinin, Fövqəladə Hallar Nazirliyinin və mülki müdafiə idarəetmə orqanlarının xəbərdar edilməsi, şəhərin mülki müdafiə idarəetmə orqanlarının mülki müdafiə xidmətlərinin və ərazi üzrə mülki müdafiə qüvvələrinin yüksək hazırlıq vəziyyətinə gətirilməsi, şəxsi heyətin xəbərdarlıq toplanış siqnalı üzrə fəaliyyəti, ərazinin kəşfiyyatının aparılması, məlumatların toplanması və təhlilinin aparılması, görüləcək qəza xilas etmə və digər təxirəsalınmaz işlərin həcminin müəyyən edilməsi və təşkil işləri yerinə yetirilib. Bundan əlavə, təlim iştirakçıları tərəfindən Nazirliyin xilas etmə qüvvələri ilə şəhərin mülki müdafiə qüvvələri arasında xilas etmə və digər təxirəsalınmaz işlərin aparılması zamanı qarşılıqlı fəaliyyətin və idarə etmənin təşkili, xəsarət alanlara tibbi yardımın göstərilməsi, zərər çəkmiş əhalinin müvəqqəti olaraq təhlükəli zonalardan köçürülməsi və şəhərin həyat təminatının bərpası ilə bağlı tədbirlərin təşkili, qəza bərpa işlərinin yerinə yetirilməsi tədbirləri də reallaşdırılıb. Bu təlimin keçirilməsində önəmli əsas məqsəd Gəncə şəhərinin ərazisində fəaliyyət göstərən mülki müdafiə xidmətlərinin, mülki müdafiə qüvvələrinin, idarəetmə orqanlarının qarşılıqlı fəaliyyəti, fövqəladə halların nəticələrini aradan qaldırması tədbirlərinin hazırlıqlığı, maarifləndirilməsi, eləcə də bölgədə fəaliyyət göstərən Fövqəladə Hallar Nazirliyinin Gəncə regional mərkəzinin xilas etmə, eləcə də Nazirliyin digər xilas etmə qurumlarının qarşılıqlı fəaliyyətinin təmin edilməsini ibarət idi. Kompleks təlimə Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə İşinin Təşkili Baş İdarəsinin, Gəncə regional mərkəzinin, Dövlət Yanğından Mühafizə Xidmətinin, Böhran Vəziyyətində İdarə Etmə Mərkəzinin Mülki Müdafiə Qoşunlarının, şəhərin hərbiləşdirilməmiş mülki müdafiə dəstələrinin ümumilikdə 432 nəfər şəxsi heyəti və 60 ədəd texnikası cəlb edilib. Qeyd edək ki, bu kimi təlimlər Fövqəladə Hallar Nazirliyi tərəfindən mütəmadi olaraq təşkil olunur. Fuad Nazimoğlu, Mehdi Rəşid, Ləman Salihova, APA TV.